أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماء بأحمد وفي الأراضين بأبي القاسم المصطفى محمد. صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى الرضا المرتضى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي وعلى المهدي المنتظر صاحب الزمان. عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم. بسم الله الرحمن الرحيم. قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين. صدق الله العلي العظيم. Allah bəndələri, əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah nə muradınız varsa versin inşallah. Allah mömin möminənin bütün sıxıntıların, xüsusən İmam-ı Zaman əleyhissalamın zuhurun tezləşdirsin inşallah. Sıxıntıların şirinliyi ilə əvəz eləsin inşallah. Bizə olunan tövsiyələrdən biri, cümə xütbələrində ağam, mövlam, sərvərim, başımızın tacı, Əmirül Möminin salamın kəlamlarından, nəhcübələğə kəlamlarından cəmaata çatdırmaq bir vəzifəmizdir. Anam, dua oxuyursan, namaz qılırsan, bir də sakit, bir səssiz mani olur. Allah sizdən razı olsun. Nəhcübələğənin gedib baxarsız, 261-ci xütbə ərəb dilindədir. Mən bu xütbəyə sizdən dönə-dönə xahiş edirəm. Azərbaycan da Allah razı olsun tərcümə edən qardaşlardan. Tərcümədə 253-cü xütbə, 253-cü hikmət, məktublar, xütbələr və hikmətlər. Qarışdırmayın. Hikmətlərin tərcümədə 253-ünə baxmışam, orada tərcümədə 253-dür. Orada Həzrət Əsrəm buyurur. Bunun əvvəlcə arayışım verim ki, harda buyurur ağa? Həzrəti Əleyhisselam bilirsiniz, Mədinədə idi. İraqa niyə gəldi? İraqa ona görə gəldi ki, Muaviyə artıq Osmanın xilafətindən sonra Əli Əleyhisselam gəldi xilafətə, dərhal gəldi, dedi, mən Muaviyəni əzl elədim, işdən çıxartdım. Muaviyə kimi xainlə mən bir yerdə işləyə bilmərəm, İslamın canına qarayara, lənətlənmiş Quranın lənətlənmiş nəsli Əməvilərdir, ya Umevilərdir. Muaviyyəni işdən çıxardan ki, Muaviyyə ki, Suriyada vali idi, qaldırdı, qoşun yığdı, hücum elədi, əvvəlcə fitnə törətdi, cəməl müharibəsi başlandı, Ayşədən istifadə elədi, filan bunlarla işim yox. Sonra Süffey müharibəsi baş verdi. Süffey nə qədər xırda-xırda qoşunları göndərirdi, İraqla bilir, Suriya həm sərhəddir də. İraqın şəhərlərin, 18 dənə böyük şəhərləri, əyalətləri var, göndərirdi, təkbətək onları qarət elətdirirdi. Bir dənə də şəhəri var, əyaləti var, Əl-Ənbar, bu gün də var, Ənbar. Ənbar bizim elə o ambar sözüdür. Ərəbcə Ənbar, biz ambar deyirik. Niyə Ənbar deyirlər o şəhərə? Çünki o şəhərdə İraq dövlətinin həmişə, indi bilmirəm amma o vaxt, xilafət dövründə, silah, sursat, dövlət üçün əhəmiyyətli olan o bazalar deyim, ondan sonra nələrsə, orada toplanıb, elə onun adı o vaxtdan Ənbar qalıb, bugün də Əl-Ənbardır, Ənbar. O şəhərə, Muaviyə, Sifyan adında bir dənə lənətlənmiş, Allah lənət edəsin, sərkərdənin vasitəsilə qoşun göndərdi, dedi, qarət eləyin, dağıdın o şəhəri. O şəhərin bütün Beytülmalın topladılar, cəmaata hücum eləyəndə hətta müdafiə qüvvələri qaçdı şəhəri tərk elədi. Onun da, o şəhərin də valisi Əli əleyhissalam tərəfindən Həssan ibn Həssan idi, Allah rəhmət eləsin. Hey çağırdı ki, şəhərimizi müdafiə eləyək, müdafiə eləmədilər. Hamı o müdafiə qüvvələri də, silahlı qüvvələr də qaçdılar, şəhəri tərk elədilər.
30 nəfər Həssan ibn Həssanın yanında adam qaldı. Gəldi 31 nəfərdən ibarət müdafiə qüvvəsi. Çıxdılar meydana, kişi kimi döyüşdülər, 31-ini də şəhid elədilər. Bunlar, məsələn, eşitmədiyimiz məlumatlardır, ona görə deyirəm. Həzrət-i Rəsuləm təzə gəlib Kufiyə, İraqı müdafiə eləmək üçün. Əmir-ül-Muminin Əsələmə xəbər çatdı ki, əmbarı belə qarət eləyiblər, Həssan ibn Həssanı da öldürüblər. Əmir-ül-Muminin Əsələm əbasını aldı əlindən, Kufə yaxınlığında Nüxeyli adlı bir qəsəbə var. Ağanı saxlaya bilmədilər qeyrətindən. Əbası əlində, Zülfüqar belində Nüxeyliyə qədər piyada gəldi. Töküldülər dalıza, ağa biz ölməmişik, biz səni müdafiə eləyəcəyik, biz qoşun toplayaq, hücum eləyək. Ağa o qədər qəzəbləndi, sonra ağa bundan sonra çıxır mənbərə xütbə oxuyur. Həmin dediyim xütbədir. İbn-i Əbilhədid, bilirsiniz, sünni alimidir, Nəhcü-Bəlağıya 27 cil şərh yazıb. Altında bu xütbənin gördüm İbn-i Əbilhədid yazıb ki, yeganı axtarmışam Əli ə.səlamın xütbələrinin içində, bir dənə bu xütbəni sona qədər oxuya bilməyib, boğulub qəhərdən gözlərinin yaşını saxlaya bilməyib, yazıb verib başqası xütbənin davamını oxuyub, özü axıracan oxuyamayıb. Bu, mən dediyim 253-cü hikmətdir. Ağanın bir dənə də bunun barəsində Nəhcü-Bəlağının 27-ci xütbəsi var. Bu oxuduğum kəlam, yəni Nəhcü-Bəlağının ərəb dilində 261, tərcümədə 252-ci hikmətdədir. 27-ci xütbədə bunu daha geniş izah eləyib, həmin o xütbəni, hikmət öz yerindədir. Xütbəni sona qədər oxuyamayım ağa. İndi o kəlimatı, hikməti oxuyuram. Ləmma bələğə iqarət əshab-ı Muaviyyə ələl-əmbar fəxərəcə binəfzihim maşiyən hətta ətəl nüxeylə və ədrəkəhun nas və qalu ya əmirəl-müminin nəhnu nükəffikum fəqalə aleyhissalam və la təkfunəni ənfusəkum fəkeyfə təkfunəni qəyrəkum inkanətir rəayə qəbli lətəşku həyfə ruatihim və innəni əl-yəum ləəşku həyfə rəiyyəti kəənnəni ilməqud və humul qadə əvil məvzu və humul vəzə. O hikmət, dediyim hikmət bundan ibarət. Həzrət buyurur, Kufədən Nüxeyliyə qədər piyada gəldi, cəmaat dedilər, ağa, biz sənə kifayəti, kömək eləyərik döyüşməyə. Ağa buyurdu, Allaha and olsun ki, siz mənə özünüz sizə gələn ziyanlar üçün bəs deyilsiniz, başqaları üçün necə bəs ola bilərsiniz? Əgər məndən əvvəlki hakimlərdən rəyyət şikayətçiydisə, bu gün mən öz rəyyətimdən, rəyyətimin mənə etdiyi zülümlərdən şikayətlənirəm. Sanki mən tabi, onlar rəhbərdilər və ya mən əmri yerinə yetirən, onlar amirdilər. Həzrət şikayət eləyir ətrafından. 27-ci xütbədə dediyim kimi, daha geniş bunu, daha mən burada durub oxusam, gərək onda vaxt çox gedər. Ona görə xahiş edirəm, Nəhcü-Bəlağının 27-ci xütbəsin və 253-cü hikmətin oxuyasınız bugün inşallah. Niyə görə mən bu xütbəyə işarə edirəm? Əzizlərim, daim İslam düşmənləri irəli addım atmaq planı həmişə cızıblar. Niyə görə gəlib, məsələn, bugün təsirlərə düşmüşük? Oturumu Peyğəmbərimizdən indi misal çəkəcəm. Gərək sənə hazırlanan planlara, ümumi ictimai şəkildə olan planlara, ölçüyəmi, sənin əqidiyəmi olan hücumlara, sən əvvəldən elə ki, bildin onlar hücuma hazırlaşıb, sən onlardan qabaq gedəsən. Niyə görə? Çünki sən bir addım geri çəkilsən, düşmən iki addım irəli gələcək. Biz nə qədər qaçdıq erməninin qabağında o, həmin dövrdə ki, hələ o gücümüz yox idi, gəldiyizə onlar hələ planlar hazırlamışdılar ki, deyək ki, Azərbaycanın müəyyən rayonlarını götürsünlər, Bakıya qədər Allah eləməsin, gəlib çıxsınlar. Elə o planlan tərpənəndə Allaha çox şükür, xalqımız, ordumuz elə hərəkət elədi, düşməni oturtdu yerində, Allaha çox şükür, gücün göstərdi. Bu, bizim gözümüzün qabağında olandır, misal çəkirəm. Ümumiyyətlə, əqidəmizə olan hücumlar barəsində gərək bu günləri Əmir-ül-Muminin xəttinə o qədər hücumlar var, cavanlarımız gərək hazır olsunlar, oxusunlar, mütaliə ilə. Bugün informasiya müharibəsi dünyada öz hökmünü sürür, o cəbhələrdə qalsın bir tərəfdə. Gərək informasiya müharibəsində qalib olasan sən, öz əqidənin müdafiəsinə çevriləsən. Peyğəmbərimiz sallallahu aleyhi ve selləmə
xəbər çatdı ki, Romlular, Romalılar hücum eləyirlər, gələcəklər Mədiniyə. Mədinənin Rumun sərhədi 700 kilometrdir. Təbuk müharibəsi deyilən bir müharibə var. Oxusaz, Peyğəmbərimiz dərhal əmr verdi, toplanın, gedirik ora sərhəddə, Mədiniyə gəlməsinlər. Peyğəmbərimiz yerində əl-İslamı qoydu Mədinədə, 700 kilometr o vaxt texnika olmayan vaxt dəvə ilə, atla neçə vaxtda, 2 ay, 3 ay çəkdi gedib gəlməkləri, getdib yolda nə qədər adam öldü, qaçanlar oldu, əziyyət oldu, gecə-gündüz, indiki kimi hər yer dükan bazar deyil, ərzaq təmin eləmək var. Peyğəmbərimiz getdi, Rumun sərhədinə yerləşdi, dedi, buyurun, gəlin. Rumlular qorxdular. Dedilər, bunlar necə əzm və iradə sahiblərdir, necə əqidəsinin müdafiəçiləridir ki, biz niyyət eləmişik getməyə, bunlar gəliblər, yox, yox, bunlarla müharibə eləmək olmaz. Tez getdilər bizim müasirli Kampuram isə müharibədən qorxdular, Peyğəmbər orada susturdu və qayıtdı, gəldi. Bu, bir dənə bizim üçün qoyulan yoldur, əzlərim. İmam Hadi əleyhissalam, indi niyə görə mən əsasən bu Həzrət əleyhissalamın şikayətin, rəiyyətindən, şikayətindən danışdım. Belə baxmayaq ki, o vaxtçı rəiyyəti. Mən bugünkü gündə tətbiq eləmək istəyirəm ki, bugünkü Əmir-ül-Mömin əsələm sevərəm deyənlər öz əqidəsinin müdafiəsində zəifliyi göstərirlər. Az qalırlar, əli adını çəkməyə qorxalar. Məclislərdə rozanı qadağan eləyirlər, məclislərdə ay əhl-i beytdən danışmayın, təfriqə salarsınız, umumi İslamı qaydalardan danışın. Hamı götürüb qılıncını düşüb, Əmir-ül-Mömin əsələmin xəttinin üstünə, mən öz əqidəmlə danışanda deyirlər, sən təfriqə salırsın. Bu da bir dənə plandır. Qurbanız olun. Baxın, mən istəyirəm o mərhələlər ki, əleyhissalam məzlumdur, onlardan bugün danışam. Bilirsiniz, insan nə vaxt məzlum olur? Öz zamanında başa düşülməyəndir. Mən bir dəfə demişəm, neçə el bununla bax, yeri gəlin deyirəm. Məsələn, açıq ürək əməliyyatı keçirdən cərrahlarımız var, Allah salamat eləsin. Qabaq, hələ bizdə yox idi, Cavad Heyət məşhur həkimi deyirlər, açıq ürək əməliyyatı. İndi gəl onun həkimliyini al əlindən, əlinə ver beli, denən get kartof əkir. Kartof əkirsin, sonra sən, nə qəşək bu, elə sənin yerin kartof əkməkdir. Əmir-ül-Mömin əsələmə bu zülüm olunu, bir kişi bu. Xilaf dünyanı saadətə çatdıran bir kişini qapayıblar evə, deyiblər, otur. Evlərinin axsaqqallığını bacarmayan kişiləri oturdurlar Peyğəmbərin yerində. Bütpərəst, dünən bütpərəsti gətirib oturdurlar Allah vəlisinin yerində. Bugünə qədər dünya bəlasını çəkir. Gedəsiz ağam Əmir-ül-Mömin əsələmin Nəcəfdə ziyarətinə, tapasız o ziyarətnamə kitabında oxuya bilənlər, İmam Hadi əleyhissalamın, Əliyyən Nəqi əleyhissalamın Həzrəti Əli əleyhissalama ziyarətnaməsini oxuyasınız. Belə başlayır ziyarətnamə. Əssəlamu əleykə ya vəliyyəllah. Salam olsun sənə, ey Allahın vəlisi. Əntə əvvəlu məzlum. Sən məzlumların öndə gedənsən. Ən çox, yəni birinci haqqı qəsb olunan sənsən. Və əl əvvəlu mən qusibə haqqı. Haqqı qəsb olunan, öndə gedən birinci sənsən. Biharul Ənvar 27-ci cildə 372-ci səhifədə Əllamə Məclisi belə bir hədis gətirir. Həzrət Əleyhisselam bütün mənbərlərinin sonunda son cümləsi bu olub düşüb mənbərdən. Maziltu məzlumən mund qəbədəllahu nəbiyyən. Peyğəmbər Allahın bu dünyadan aparan gündən, ruhu bədəndən çıxan gündən mən zülmə məruz qalmışam. Məzlumam mən. Bütün cümlələrinin, xütbələrinin sonunda Həzrət bunu buyurub. Peyğəmbər, bəli, Biharul Ənvarın 28-ci cildində də buyurur. Bir ərabinin, çöl ərəbinin dəvəsini oğurlamışdılar. Deyir, qışqırırdı, va məzləmətah, mən məzlumam. Həzrət Əleyhisselam yaxınlaşdı, dedi, sənə nə zülm olunub belə qışqırırsan? Dedi, ləqəd dolim, Həzrət, mən dəvəmi oğurayıblar. Həzrət buyurdu, ləqəd dolimtu ədədəl mədəri vəl-vəbər. Səhraların qumunun dənələrinin sayı qədər, heyvanların bədəninin tükləri sayı qədər mənə zülüm olunub. Sən bir dəvənin ötürü qışqırırsan, amma mən çəkilmişəm, boğazımda sümük qalmış, gözlərində qum tökülmüş adam kimi səbr eləmişəm. Sabartu fil ayni qada və fil həlqi şəca. Elə bilirsiniz, o zülümlər davam eləmir. Bu saniyəyə qədər Əmir-ül-Mömin əsələmin olan zülümlər davam eləyir. Nədir o zülümləri? Konkret deyirəm ki, Əmir-ül-Mömin əsələmin mübarizə aparanlar heç olmasa ayılsınlar.
Ona görə bu günlər əyyamı Fatimiyyədir. Həzrəti Əmirülmömin sallam oturub xanım Zəhra sallamünaleyhanın başını üstə ağlayır. Xanım Zəhra da ağlayır. Əmirülmömin sallam buyurur: "Zəhra, mən sənə ağlayıram. Sən nə ağlayırsan?" Deyir: "Əli, mən sənə olunan zülmlərə ağlayıram. Sənin kimi zülm olunan şəxs yoxdur." Həzrətə olunan zülmlər hansılardır? Mən bir neçəsini deyirəm və baş ağrıları qutarıram. Birinci, haqqının tapdalanması. O hüquq ki, Allah ona verib, o hüquqlar tapdalanıb. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ilk gündən buyurdu, o dar hədisi, mənzilət hədisi öz yerində, Qədir Xuma qədər dedi, Əli idi mənim yerimdə. Amma Həzrəti Peyğəmbərdən sonra Əli aleyhisselamın haqqını aldılar əlindən, bugünə qədər də həmin şəxslərin davamçıları Əli aleyhisselamdan mübarizə edir. İkinci, fəzilətlərin inkarı. Həzrəti Əli aleyhisselamın haqqında fəzilətlər qalıb kənara, onun fəzilətlərin götürüb yamayıblar başqalarının adına. İnkar elədilər. Bilirsiniz, dünyanın ən qara günü, İslam dünyasının ən qara tarixi, qara ili, qara günü haçan oldu? Hicrətin 41-ci ilində. Hicrətin 41-ci ilində Muaviyə xilafətə gəldi. Əvvəlinciləri kölgədə qoydu. 41-ci il bu İslamın qara ilidir. Muaviyə gəldi xilafətə. İmam Həsəni əleyhissalamı müsəlmanlar tək qoydular və şərait də yaratdılar ki, Muaviyə hakimiyyətə gəlsin. İbn-i Əbil Hədid həmin qara tarix haqqında yazır. Deyir, Muaviyə elə gələn kimi fərman verdi. Dedi, kim obri xəlifələrin fəzilətindən nə yazırsa yazsın, gəlsin qoysun mənim qabağıma bir kisə qızıl verəcəm. Əvvəlinci üç dənə xəlifədən nə yazırsa yazsın. Amma kimi bilsəm Əli haqqında bir fəzilət yazıb, onu mənim xilafətim altında bütün hüquqların kəsəcəm. Həyatın qara eləyəcəm. Fərman verdim. Elə bir doldu İslam o arxivi yalanlarla, amma əsl fəzilətlər qaldı kənarda. George Zordaq yazır, Əli insanlıq ədalətinin səsidir kitabında, xristiyandır. 5 cil kitab yazıb, Allah rəhmət eləsin. Xristiyana rəhmət oxuyuram. Deyir, mən bilirsiniz bu kitabı niyə yazdım? Düşdüm fəzilət eşqinə. Dedim, dünyada fəzilətləri toplayacağım. Hansı fəziləti axtardım? Əli qapısında tapdım. Gəldim, əlimə qələm götürdüm. Yazan bu fəzilətləri 5 cil kitab yazdı. 5 cildə çevrildi. Bütün 5 cildin 5-inin də ön sözü budur, ilk səhifəsi budur. Əlini müsəlmanlar başa düşmədi. Dedi, ay cəmaat, yerdən çox göylərin sirrini bilirəm. Gəlin, saluni qəblən təfqudunu, mənim əlizdən verməmiş, məndən öyrənin, sual eləyin. Deyir, dedilər, Səd ibn Əbi Vəqqas durdu ayağa. Dedi, Əli, hər şeyi bilirsən, cəmaatın içində, məhzid. Dedi, deyirəm, saqqalımda neçə tük var, tapa bilərsən, tapmaza, dedilər. Deyir, Əli İslam burada, mən elimdən deyirəm. Durub Fəratın qabağında deyir, ay Fərat, Allah mənə ömür verə, sənlə dünyanı çılçırağa işıqlandıraram, yəni işıq verirəm, nura boyayaram. Bu kişi Allahın elmi sinəsində olan Allahın öcəti, deyir, saqqalında nəsə tük var. Həzrət buyurun, mən belə demədim, deyir, onu da bilmədin, sən imam döz. Həzrət buyurun, desəm, saqqalında nəsə tük var və hər tükün dibində nəsə şeytan yatıb və sənin nəslindən bir uşaq dünyaya gələcək, mənim Kərbəlada balam Hüseynin qatili olacaq, inanarsan, deyir, yox. Amma imam deyən oldu, Ömər ibn Səd, onun oğlu gəldi, Əli aleyhissalamın balası İmam Hüseynin qatili oldu. Fəzilətlər inkar olunub bu vaxta qədər. Bəli, mən o gün yadızda olsa, xanım Zəhra məclisində belə bir dənə nöqtəni dedim. Muaviyə düşür, elə o Səd ibn-i qoy, yaxşısını deyim də, Səd ibn-i Vəqqasın üstündə deyir, mən fərman vermişəm Əli haqqında lənət oxuyasan, sən niyə lənət oxumursan? Deyir, istəyirəm sənin əmrə itaət eləyəm, amma üç dənə şey mənim dilimi bağlayır. Nə? Deyir, birinci mübahələ ayəsi, Ali İmran surəsi 61-ci ayə. Allah orada buyur, ənfusənə, ənfusəkum, canınızı gətirin, Peyğəmbər canı olaraq əlini gətirir. İkinci, Təbukə gedəndə yerində onu qoyur, deyir, sənin mənə olan nisbətin Harunun Musa olan nisbətidir. Və üçüncü də Xeybərdə Peyğəmbərimiz buyurur, sabah bayrağı o kişinin əlinə verəcəm ki, Allah Peyğəmbəri ondan razıdır.
O Allah peyğəmbərindən razıdır. Da bunu deyəndən sonra mən necə ona lənət oxuyum? Muaviyə Mədinədə onu tətbiq eləyə bilmədi bu sözdən sonra. Şamda elətdirdi, Mədinədə elətdirə bilmədi. Fəzilətlər belə. Üçüncü, iqtisadi zülm oldu Əli və ailəsinə. Peyğəmbər dünyadan gedən kimi deyirəm, bütün haqları tapdalandı. Gəlir mənbələri, ailənin bütöv gəlir mənbəyi fədək xurma bağındandı. Dərhal xilafət Əli və Əleyhissalamın ailəsindən əlindən fədəki aldılar. Bilirsiniz, Əhl-i Beyt xanımları necə dolanırdılar. Evdə yun əyirirdilər, ip düzəldib, aparıb bazarda satıb gətirib ruzilərin təminidir. Hüquqlarını alır. Bugün də hüquqları əlindən alır, bilirsiniz necə? Xums haqqında əks təbliğatlar gedir. Xums yoxdur, xums halal oldu, xums nədir? Xums onların haqqıdır, onların yarısı, xumsun yarısı Peyğəmbər ballarındır. Yoxsul seyidlərin, mənim öz tanıdığım kətdə, məntəqədə Peyğəmbər balasında toyda yasda samavar qaynatdırıb 10 manat pul verilir. Amma bunun dolana bilməyəni, yoxsulu və imanlısı, ha, namaz qılmayan seyidə xums vermək olmaz. Namaz qılan seyidin, Peyğəmbərin davamçısı olan seyidin, yoxsulun xums bizim malımızda Allah Quran-ı Kerimdə ayə və fi ənvalihim haqqun lissaili vəl məhrum. O möminlərin mallarında sual, dilənç, sail yoxsulluğa düşüb gəlib səndən istəyir, məhrum istəyə bilmir, abırına sığınır. O yoxsulların haqqı var, Allah sənə verib gələk verəsən. Quran-ı kərimdə xums ayəsi var. وَعْلَمُ أَنَّمَا غَنِمْتُمْ مِنْ شَيْءٍ فَأَنَّ لِلَّهُ خُمُسَهُ وَلِلرَّسُولُ Allah ayə buyurur, buyurur ki, elə ki bir şeydən qazanc əldə elədiniz, beşdən birin Allah və onun Peyğəmbəri üçün Peyğəmbərin yaxınlarına, yolda qalanlara, miskinlərə, yoxsullara verin. Bu xumsdur, beşdən biri. Xums ili təyin eləyir mənim əzizlərim. Bunu mötərizə cümləsi deyirəm. Allah ruzuzə, ömrüzə bərəkət versin. Xums günü təyin eləyin. Məsələn, deyirəm, mənim ad günüm mənim xums günümdür. Ramazan bayramı xums günümdür. İlin ilk günü xums günümdür. Qurban bayramı, axır bir əlamətlər yadda qalan gün. Evinizdə olanı yazın, nəyim var, nəyim yoxdur, nə qədər pulum var, Allah bərəkət versin. Nə qədər, məsələn, lazım olan şeylər var. Həmin xums günü çatanda təzədən götürün dəftərinizə. Mənim 10.000 pulum vardı. Görüm nə qədər qalıb büdcəmdə. 5.000 qalıb, 1.000 manatı xumsdır. Yarısı yoxsul möminlərindir, iman əhlinin. Yarısı yoxsul seyidlərindir. İqtisadiyyatı İslam belə tənzimləyir. Yoxsul seyidlərindir. İndi çalışır, vuruşur, əldə eləyə bilmir də. Bu, ildə bir dəfə. İldə bir dəfə ehtiyacından artıq olan şeyin xumsu. Bizim baxan risallarımızda hökum var. Bir adamın köynəyin tikilən sap bir qarış olar. O sap xumslu olsa, xumsu verilməmiş sap olsa, onunla köynəyin düyməsi tikilsə, o köynəyə namaz qılınsa, namaz batil. Bizim şəri hökmümüzdür, fiqi hökm. Hacca gedəsən, əlində bir bayraq ola. Bayrağı, bayraq bir şeydir. Deyəsən Allahın evinin qarşısında hədisdir. Ləbbeyk Allahummə ləbbeyk. O bayraq qəsb ola, başqasının hüququn, başqasının ola və yaxud da xumsu verilməmiş ola, deyir Allah cavab verər, la ləbbek və la səidik, mən səndən görüşə hazır deyiləm. İbadətin qəbul olunmuş olmaq şərtlərindən biri də iqtisadiyyatın halallığıdır. Allah sənə verib, sən də Qəsəs surəsinin 77-ci ayə, əhsin kəmə əhsən əllahi ilik, Allah sənə yaxşılıq elədi kimi, sən də ehsan elə, ver qorxma, Allah verənə verəcək. Allah yolunda, xüsusən 10 dənə fürudinin biri xums deyilmi? Bu barədə zəiflik göstərməyək, öz mülkümüzün xumsunu verək, verməsə getsə axirətdə biz cavab verəcəyik, arvad uşaq yeyib kef eləyəcək. Muhammed Ali Muhammedə salavat zikr edir. Allahumma salli ala Muhammed. Dördüncü zülüm, Əli Əleyhisselam olunan dördüncünün fiziki zülümləri oldu. Özünə, özün nə zor tətbiq edirlər, özün arxadan namərdcəsinə vurdular. Zor zordaq yazır, deyir, mən düşdüm, ədaləti axtardım, getdim Kufə məscidində, mehramda, mehrabda arxadan başına qılınc dəymiş və qanına bulaşmış halda tapdım. Dünya Əli Əleyhisselamın ədalətinin susudur bugün, möhtacdır ona. Özünə, özündən sonra balası İmam Həsəni zəhərlədilər, balası İmam Hüseyni ailəsi ilə Kərbəladə şəhid elədilər. Yox, onu sevənlərə, Hicr ibn Ədini öldürdülər, malikəşləri zəhərlədilər, Küməylin başını kəsdilər, Qəmbərin başını kəsdilər, Meysəmin dilin kəsdilər, edam elədilər. Bugünə qədər Muaviyyə sistemi Əli tərəfdarları ilə düşməndir. Hələ də bu günləri işlərin yüzlərini atıb, qardaş, müsəlmanam deyib, gedib bir dəfə Yahudinin, Xristiyanın əleyhinə danışmaz, bütpərəstin əleyhinə danışmaz, işin yüzünü götürüb deyir, Əli tərəfdarları müşrikdir.
Bəli, fiziki zülümlər. Bugün vəzifəmizdə, saymıram qalanın vaxt məni qovdu, gəldim, çıxdım. Bugünkü vəzifəmiz Həzrəti Əli İslamın haqqını müdafiə eləmək hər bir Əli sevərin vəzifəsidir. Bu müdafiələrin, səngərin deyirəm haradadır. İki dənə müdafiə səngərimiz var. Biri Qədir Xum Bayramı, biri Əyyamı Fatimiyyə. Denən Aşuranı niyə demirsən? Aşura bunlardan sonrakıdır. Peyğəmbərin zamanında olan bütün İslam ümmətinin gözünün qabağında olan iki şey. Qədir Xum bizim bayramımızdır. Hətta Peyğəmbərimiz buyurur, qurban və fitr bayramından öndə olan əfzəl bayramdır. Çünki onda din kamil olur. Qədir Xumu ayaq üstə saxlamaq. Qədir Xumu əlimizdə sənəd eləmək. Ay qardaş, Qədir Xumda tutdu əlindən, dedi, kimin ağasıyam, əli onun ağası. Bunu daim danışmaq. Qədir Xumu bayram olaraq təqdim eləmək. Noruz bayramından, fitr qurban bayramından döndə. Bir də yaslı günümüz və yaslı gündə danışmalı olur sözlərimiz dünyaya deməli, hanı Peyğəmbər qızının qəbri? Necə öldürüldü? Bu suallarla çıxmalıyıq Əhl-i Beyt düşmənlərinin qabağına. Heç nə danışma. Denən mənə göstər Peyğəmbər qızının qəbrini. Bu ədalətsizlik deyilmi? Bu zülüm deyilmi? Və Peyğəmbər qızı necə ölüb? Qızdırma tutub ölüb. Mənə bunu denən sonra mən sənin əqidənin üstünə əl qoyum. Allah eləməsin. Bu bizim ümdə vəzifəmizdir. Qardaşlarım, Əyyam-ı Fatimiyyədən müğayət olun. Ev, bugün nə qədər toy eləyənlər var? Deyin, Əyyam-ı Fatimiyyədə toy eləmək olmaz, nişan eləmək olmaz, bizim yaslı günümüzdür. Bu Peyğəmbər qızına olan hörmətdir, əksi hörmətsizlikdir. Evlərinizdə gəldiniz məscid Əyyam-ı Fatimiyyədən iştirak elədiniz, gedin deyin xanım Zəhranın şəhid olan günü, balalarınıza danışın hadisəni, qoyun səqifəni, oxuyun, Peyğəmbər qızının şəhadətini balalarınıza başa salın, ailə özə başa salın. Bu bizim bir dənə bu günləri. O vaxtı qınamaq nə asandır. Bugün Əmir-i Mömin əsləmi tək qoymamaq bizim vəzifəmizdir. Bu ikisi tətil olsa, Qədir Xum və Əyyam-ı Fatimiyyə tətil olsa, biz əqidəmiz məhv olacaq. Əqidəmiz sual altında olacaq. Əşhədu ən la ilahə illallah, əşhədu ənə Muhammed olsun, əşhədu ənə Əliyyən vəliyyullah, Əyyam-ı Fatimiyyənin xanım Zəhranın qeyrətinin nəticəsidir bugün deyirik. Elhamdülillah Rəbbil aləmin. Sonra neyin ya? Bayaq keçən birinci xütbədə dildən danışdım. Allah, sən özün razı ol balalarına Əli adı qoyanlardan. Allah, sən özün razı ol hər yerdə Əli deyənlərdən, ya Əli deyənlərdən. Allah, sən özün razı ol evlərində Əli süfrəsi açanlar. Allah, sən özün razı ol Əhl-i Beytin şad günlərində şadlanıb, qəmli günlərində qəmlənənlərdən. Allah, sən özün razı ol o şəxslərdən ki, ömür boyu Əli və Əli balalarının ziyarətindən əl çəkmir nə qədər təsir eləsələr də. Allah, sən özün razı ol o şəxslərdən ki, Əli və balalarının adına qurulan məclislərdə canı dillə iştirak edirlər. Malı ilə, pulu ilə, canı ilə gedib orada bir nəfər sayı artırmaqla Allah özün bu şəxslərdən razı ol inşallah. Mən üzümü tutub Rəbbimdən bu cümə günü yalvara-yalvara istəyirəm Allah, Əhl-i Beytin, Əmir-i Mömin əsəlamın və xanım Zəhranın haqqın dünyaya başa salan İmam-ı Zaman əleyhissalamın zuhurun tezləşdir inşallah. Ey Zəhra balası, ey Əmir-i Möminin əleyhissalamın höccət balası, ya İmam-ı Zaman, Allah sənin varlığın, əhəmiyyətin, dəyərin bizə başa salsın inşallah. Əgər sənin varlığın qiymətin bilsəydi, sənin qeybdə olmağın qüssəsin başa düşmüş olardıq. Allah İmam-ı Zaman əleyhissalamın zuhurun təcil elə, bizi o zuhura hazırlanlardan qərar ver, zuhuru yubadan günahlarımızı əff eylə, günah etməməkdə bizlərə fərasət inayət elə, günaha sürükləyən şeytanın və nəfsimizin şərindən amanda saxlar, ölənlərimizin ruhun bu cümə günü bizdən şad elə, şəhidlərimizin ruhun bizdən şad elə, əskər və zabitlərimizi, ordumuzu düşmən gülləsindən hifz elə, daim xalqımızı və ordumuzu qalib düşmənimizi məqlub elə, ölkəmizə və dünyamıza sülhü əminamanlığı ruzi təyin elə, fitnədən, fəsaddan, şeytani fitnələrdən ölkəmizi və dünyamızı amanda saxla, xalqımıza Əhl-i Beyt məhəbbətin ruzi təyin elə, ilahi izzət və cəlalu an verirəm dünyada, Beytün, Peyğəmbərün və Əhl-i Beytin mərifətlə ziyarətin hamımıza nəsib elə. Ahirətdə onların şəfaətini əlimizdən alma. Dünyada hər kəsin, hər möminin sıxıntısı var, asanlığına nəvəz elə.
Borclu olanların borclarını ödə. Ruzi sıxıntı çəkənlərə həlaldan minnətsiz ruzi təmin elə. Xəstələri olanların xəstələrinə şifa ver. Övlad arzusunda olanlara övladı salih kəramət elə. Evləri olmayanlara bərəkətli ev nəsib elə. Qəriblərimizi qəriblər ağasına bağışla. Boşanmaq təhlükəsində olan ailələrə mehribanlığı lütf elə. Evlənmək arzusunda olan cavanlarımıza ilahi əməli salih cavanlarla ilahi evlənməyin təmin elə. Bu cəmin və məni eşidənlərin qəlbində nə hacəti var, hacətin rəva, dərdinə dəva elə. Dualarımızın qəbulluğuna bu cümə günü sidqi ürəklə üç dəfə uca denən Ya Allah! Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvən ahad. Sadaqallahu aliyyul azim.